Bura Xocalı ərazisidir. Meşəli kəndinin yaxınlığında yaşı min illərə bərabər olan, bax belə bir Alban xaçı olan oymalı daş tapdıq. Burada da at üzərində insan fiquru var. Kiçik bir demək xaça bənzər rəsm burada var. Biri də gördüyünüz kimi orta hissədədir. Daşlardan birini çevirərkən bax belə sonradan mənfur qonşuların daşlar üzərində oynadıqları da görünür. Və daşdan çox sadə üsulla, çox da uzaq olmayan bir tarixdə demək xaçlar çəkiblər. Amma əsl məkanın sahibi albanlar olub. Bu meşələr də başdan başa qədimi və maraqlı anlarla doludur.